insanda budur. Meyvənin şirinlici subutdur, dəlildir ağacın kökünün sağlamlığına. Ya belə deyir. Meyvə ki görürsən gözəldir, təmiz meyvədir, qurt yemişdir, çürükdür. Baxır insan ləzzət eləyir, bil ki o ağacın kökü sağlamdır. Ki sənə qıdaları çəkib gətirib o meyvəni tərbiyyət eləyib verib sənə. Deyir, əgər iman insanın ürəyində olsa, insanın əməllərinin hamısı gözəl olar. O yalan sözdür ki, deyirlər, ürəyin saf olsun. Namaz qılmamağına baxma, amma ürəyi çox saf adamdır. Oruç yeməyinə baxma, ürəyi çox saf adamdır. İçki içməyinə baxma, ürəyi çox saf adamdır. Adam öldürməyinə baxma. Yavaş-yavaş gedir də çıxır o ayına. Tüm ürək safdır axı.